ki İmam Hüseyin əleyhissəlamın qiyamı nə kimi rola malikdir, nə kimi rolu oynadı İslamın yaşamasında və aradan getməməsində. Bunun üçün gərək biz həm o qiyamdan əvvəlki dönəmə, həm o vaxtki dönəm və ondan sonraki dönəmi gözəl şəkildə təhlil eləyək. Diqqətlə baxaq, mütaliə eləyək tarixi. Görək o zaman, o zamanki dönəm hansı şəkildədir? İctimai siyasi vəziyyət İmam Hüseyin əleyhissəlamın qiyamı nə qədər hansı şəkildə idi? Və ondan sonra hansı şəkil özünə aldı? Əgər bunlara diqqətlə baxsaq, çox gözəl şəkildə, çox aydın şəkildə İmam Hüseyin əleyhissəlamın qiyamının İslamın yaşamasında olan rolu öz əksini tapacaq bizim üçün. Biz onu çox gözəl şəkildə anlaya bilərik. Baxın, İmam Hüseyin əleyhissəlamın dönəmi, qiyamdan qabaqçı dönəm və həmin dönəm elə bir dönəmdir ki, İslamın yalnız adı qalıb. Baxsaq tarixə, o namələrdən də məlum olur ki, İslamın yalnız adı və şəkli görsənir orada. İslamın mahiyyəti aradan gedib. Təbii ki, başında Əməvilərin dayandığı bir ümmət, bir cəmiyyət gərək belə olsun. Yəni, Əməvilər Muaviyə kimi məsələn, nümayəndəsi, Əməvilərin Muaviyə kimi nümayəndəsi İslam ümmətinin xəlifəsi hesab olunur. Peyğəmbərin yerində əyləşib, onun nümayəndəsi kimi təqdim olunur ümmətə və bu şəxs elə bir şəxsdir ki, həqiqətdə İslam'a etiqadı yoxdur. İslamı bir din olaraq qəbul eləmiyib batında. Peyğəmbəri bir peyğəmbər olaraq, Allahın elçisi olaraq batında qəbul eləmiyib. Zahirdə sadəcə Muaviyənin Yəziddən fərqləndirən xüsusiyyətlərindən biri bu idi ki, Muaviyə çox siyasətçil idi və bilirdi ki, əgər hakimiyyətdə istəyirsə qalsın, hakim olaraq müsəlmanların üzərində rəhbərlik eləsin, gərəkdir ki, zahirdə də olsa İslam'a əməl eləsin. Namaz qılsın, cümə namazı qılsın, məscidə Yani. getsin. Məsələn, zahirdə də olsa əməl eləsin ki, ta cəmaat şübhələnməsinlər, Şüphelenmez. cəmaatın zehninə başqa fikirlər gəlməsin. Çünki bu peyğəmbərin yerində yerləşmiş şəxs sayılır. Zahirdə əməl eləyirdi, amma batində etiqadı yox idi. Təbiidir ki, bu zaman keçdikcə öz fəsadlarını cəmiyyətdə göstərəcəkdi. Bu problemlərin, bu böhranın yaşaması təbiidir. Çünki Əməvilər kimi bir qövmün, tayfanın məhz İslamın başında dayanması bunu tələb eləyirdi. Yəzid amma Muaviyədən fərqli idi. Yəzid üçün cah-cəlal içində böyümüşdü, rahat rifah içində böyümüşdü deyə çox bu məsələlərə diqqət eləmirdi. Açıq aşkarda eləyirdi. Yəni Yəzidin dövründə artıq bütün bu çirkinliklər, bütün bu anti dəyərlər özünün ən son həddinə, kulminasiya nöqtəsinə çatmışdı və İmam Hüseyn əleyhissəlam məcbur idi ki, bu məsələdə artıq ayağa qalxsın. Və bundan daha acınacaqlısı. Baxın, Muaviyə kimi bir şəxs İslam'a hakim kəsilib, peyğəmbər xəlifəsi hesab olunur. Bunu başa düşdük. Amma bundan daha acınacaqlısı bu idi ki, cəmaat da bunu nümayəndə kimi qəbul eləyirdi. Yəni, cəmaat onun xəlifəliyi ilə barışmışdı. Bəli, bu peyğəmbərin xəlifəsidir. Yəni, düzdür, əvvəllərdə biraz Əleyhissalamın tərəfdarları etiraz eləyirdilər, müharibələr baş verdi ki, tarixdə düşüb Siffin və bu kimi başqa müharibələr. Amma zaman keçdikcə artıq, yəni İmam Hüseyn Əleyhissalamın artıq dövrünə gəlib çatanda görür ki, artıq cəmaatın əksər hissəsi Muaviyəni xəlifə kimi qəbul eləyirdi. Bəzisi qorxusundan səsini çıxarda bilmirdi və böyük əksəriyyət də etiqad bəsləyirdilər ki, bəli, bu peyğəmbərin yerində yerləşib. Ən yandırıcı, ən acınacaqlı hal da məhz bu idi. Özləri də hətta təbliğ edirlər ki, Allahın sizə qoyduğu xəlifələr elə bizük. Siz məcbursunuz. Belə bir siyasət də o dönəmdə Bəli, var yəni idi. özləri də müəyyən hədislər belə deyək, Düzəldirdilər, bəli. qondarmaqla, bəzi pul verib hədis yazdırırdılar ki, mən bunlara işarə eləyəcəyim inşallah. Bu məsələlər örtbasdır olunurdu və cəmaatın Bəli. əqidəsi ilə oynayırdılar belə Onu da deyək. bəli.